Bloger Mehman Hüseynov və həbsdə olan digər siyasi və ictimai fəallara azadlıq tələbi ilə yanvarın ikisindən başlayan azadlıq aksiyası növbəli qaydada davam etdirilir. Müsavat Partiyasının məclis üzvü Tofiq Yaqublu Azadlıq Radiosuna deyib ki, aksiyaya yeni fəallardan Şamil Nəsirli də qoşulub və hazırda aksiyanı ondan başqa 6 nəfər davam etdirir. Əsas hədəf Mehman Hüseynova qarşı o qondarma ikinci ittiham ləğv edilməlidir. Artıq kifayət qədər rezonans verib dünyada. Çox ciddi beynəlxalq təpki var. Hakimiyyət bəlkə də bunu gözləmirdi. Hələ bu artan xətlə gedəcək. Elə bugün Avropa Birliyi birliyinə daxil olan ölkələrin diplomatları gedib həbsxanada Mehman bəylə görüşüblər. Bu da ciddi bir dəstəkdir. Chris Smith-in bəyanatından tanış olmuşuq. İndi gözləntilərim odur ki, hökumət dala çəkilsin və biz azadlığı dayandıraq. Mehman Hüseynova həmrəy olub, onun azadlığa çıxması üçün qoşulmuşam bu aksiyaya. Ona ikinci dəfə qondarma ittihamla ittiham irəli sürülməsi Mehmanın timsalında bütün siyasi məhbuslara dəstək olmaq üçün. Bir də mən bildirim ki, mən özüm də siyasi məhbus atasıyam. Ruslan Nəsirli, Azərbaycan Xalq Cəbhəsi Gənclər Komitəsi Ali Məclisinin sədri Ruslan Nəsirlinin atasıyam. Mən hələ ikinci günündəyəm aksiyanın, amma səbəb təbii ki, Mehman elədiyi azlıq oldu. Yəni, o təkan verici qüvvə oldu və siyasi məhbusların hamısı ədalətsizliyə məruz qalır. Artıq dünyada da yəni, müxtəlif siyasətçilər bəyanatlar verirlər və Mehmanı azad etməyə çağırırlar. Əsas məqsəd Mehmanın üstündən ikinci ittihamın götürülməsidir, təbii ki. Ümid edirik ki, bu daha tez çəkəcək. Mehman Hüseynovun bütün siyasi məhbusların hamısının azad edilməsini nəinki xaric tələb edir. Gücüm çatan qədər də aksiyada iştirak edirəm. Bugün 4-cü gündür. 4 gündür. Son həftələr bloger Mehman Hüseynovun müdafiəsi ilə bağlı ölkədə müxtəlif aksiyalar keçirilib. Mehman Hüseynov 2017-ci ildə polisə böhtan atma ittihamı ilə 2 il azadlıqdan məhrum edilib. Həbs müddətinin başa çatmasına bir neçə ay qalmış, ona qarşı yeni ittiham irəli sürülüb. Bu dəfə o, penitensiar xidmətinin əməkdaşına zor tətbiq etməkdə günahlandırılır. Yeni ittiham təsdiqlənərsə, ona əlavə 3 ildən 7 ilə kimi həbs cəzası kəsilə bilər. Mehman Hüseynov bütün ittihamları rədd edir və həbsinin fəaliyyəti ilə bağlı olduğunu deyir. Azərbaycan hakimiyyəti ölkədə heç kimin siyasi və ictimai fəaliyyətinə görə həbsə atılmadığını deyir.